Azərbaycanda polis şöbədə həyat yoldaşını xidməti silahla öldürüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bugün səhər saat 9 radələrində Nizami rayon polis idarəsinin post patrol xidmətinin əməkdaşı polis nəfəri İsmail Məmmədov xidmətdə olarkən həyat yoldaşı xanım Məmmədovanın ailə münaqişəsi zəminində ondan 24-cü polis şöbəsinə şikayətə gəldiyi barədə məlumat alıb. O, dərhal şöbəyə gəlib və üzərində olan xidməti silahdan atəş açaraq Məmmədovanı ordaca qətlə yetirib. İsmail Məmmədov saxlanılıb. Faktla əlaqədar rayon prokurorluğunda cinayət işi başlanılıb və istintaq aparılır.